Coch Qafarov əslində kimdir? Əvvəla kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə keçək məlumata. Bakıda 2 saylı uşaq evinin yetirməsi, gənc və istedadlı aktyor Coch Qafarovun Oxazar müsahibəsi. Sizi müğənniz Roza Zargalinin oğlu kimi tanıyırlar. Əslində Coch Qafarov kimdir? Mərhum Leyla İbrahim qızı Qafarovanın oğluyam. Anam rəhmətə getdiyi zaman böyük stress yaşamışam. Onunla bağlı bir çox arzularım ürəyimdə qaldı. Düşünürdüm ki, əlim çörəyə çatanda anamın yaşamadıqlarını onun üçün həyata keçirəcəyəm. Anamın arzuları çox idi, amma onları reallaşdırmaq istəsəm də alınmadı. Anamın dünyasının dəyişməsi xəbərini tərbiyə aldığım müəssisədə çalışan məxəmmər müəllimə mənə çatdırırdı. O vaxt anam xəstəxanada müalicə olunurdu qonda xərçəng və hepatit xəstəlikləri var idi. Məxmər müəllimə söylədi ki, ananın vəziyyəti çox pisdir. Demək ki, Leyla xanım vəfat edib, lakin hər şey dərhal başa düşdüm. Anam rəhmətə gedəndə qısas seriyanlar Roza xanımla birlikdə çəkilirdim. Onunla artıq tanış idim. Roza xanım anıma yardım əlini uzatdı. Leyla xanımın xəstəxanaya yerləşdirilməsindən tutmuş, müalicəsinə kimi Roza xanım öz üzərinə götürmüşdür. Leyla xanım 51 yaşında gözünü əbədi yömdür. Anamın ən böyük arzusu evinin olması idi. Veydin ona qarşı təhləsiz sevğisi anama düşmədi, xəstəlik tapdı, ailəmiz dağıldı. Gerard, mən və o hərə bir tərəfdə idi, üçlük dağılmışdı. O zaman atam Latviyada idi. Sonradan xəbər tutduq ki, o 2013-cü ildə vəfat edib. Tək qalanda nə düşünürsünüz? Təq qalanda ağlıma normal şeylər gəlmir. Daha çox karyera, gələcək həyatımla bağlı məqamlar barədə düşünürəm. Qardaşım Zərarında gələcəyi məni düşünməyə vədalar edir. O bu həyatda hələ heç bir şeyə nail ola bilməyib. Heç özü də bilmir ki, hansı işin qulpundan yapışsın. Hələ qərar verməyib. Qardaşım cızığından tez çıxan uşaqdır. Onu asanlıqla yolundan döndərib pis istiqaməti aparmaq olar. Bu səbəbdən də mən Roza xanım da bacardığımız qədər onu baş verə biləcək təhlükələrdən qorumağa çalışırıq. Cərarın 20 yaşı var. Orta təhsilini bitirib, hazırda hərbi xidmətdədir. Bir aydan sonra evə qayıtmalıdır. Şəhrar müxtəlif hiylə gəldikləri bilən insandır, amma mən elə deyiləm. Ondan fərqli olaraq daha həssas və incə sənətə meylliyəm. Cərar sözə baxan deyil. Düşünürəm ki, hərbi xidməti başa vurduqdan sonra ağlanacaq. Həyatınızda nələri dəyişmək istərdiniz? Bu əlimdə olan bir şey deyil. Onsuz da həyatımda yetərincə çox şey dəyişib. Əvvəllər mənfiyə doğru, Roza xanımla tanış olandan sonra isə yalnız müsbətə doğru. Həyatımda xoşbəxtdanam, Roza xanımla tanışlığımdır. O mənə stimul, güc verib. Uşaq evində böyümüş uşaqlar daha həssas və güclüz olurlar. Cəmiyyətə düşəndə dərhal doğru yol tapa bilmir yadıqayırlar. Amma mən belə olmamışam. 282 ali məktəbdə oxuyandan bəri çalışmışam ki, hər zaman nümunə olum. Bu məndə alınıb. İstər idman, rəssamlıq, istərsə də aktyorluq sahəsində. Bunlar hamısı Roza xanımdan əvvəl olub. Bəs həyatınızda Roza xanım olmasaydı? Roza xanım olmasaydı yenə də həyat davam edəcəkdi. Sadəcə ailəsiz və yəhəsiz. Bunlar isə həyatda önəmli məsələlərdir. Mən bir tək çıxış yolu tapacaqdım. Amma Gerard, Roza xanımla tanış olandan o uşaq idi. Gerard çöl küçə görməmişdi. Mən isə uşaq evindən çıxmış müstəqil insan idim. Yaxşı ki Roza xanımla tanış olduq. Roza xanım sizə ana vəzifəsi ola bilibmi? Bəli, əvəz edə bilib. Bizə göstərdiyi qayğını heç zaman başımıza qaxınc etməyə Bizə yazığı gəldik ki, münasibət bəsləməyib. Normal bir insan övlad kimi yanaşıb, Leyla xanımın yoxluğunu unutdurmağa çalışıb. Sosial şəbəkə əhli Roza Zərqəlinin bədən quruluşunu tez-tez müzakirəyə çıxarıb, onu tənqid edir. Həmin şərhləri oxuyanda qıcıqlanırsınız, yoxsa qulaq ardına vurursunuz? Roza xanımla yengə tanış olduğumuz zamanlardan yazılan neqativ rəylərə çox qıcıqlanırdım. Bunların üstündə Roza xanımla o qədər davalarımız olub ki, əsəpləşib evdən gedirdim. Hər ay bu cür hadisələr təkrarlanırdı. Sonra bu halla barışdım. Artıq bunlara görə davamız olmur. Bələdiyyəyə üç seçiləndə insanların 30% məni dəstəkləyirdi. Qalan 70% isə mənə təhqir yazırdı. Əgər bir müğənninin bədən quruluşu müzakirə predmentinə çevrilirsə, onu söyən də olacaq, sevən də. Kim necə və nə cür fikirləşirsə, Allah onlara ürəklərinə görə versin. Roza Zərgərlənin ifa etdiyi mahnıları dinləyirsiniz? Əlbəttə dinləyirəm. Mənə öyrət. İstanbul qızı bəstələrinin həm sözləri, həm də musiqisi xoşuma gəlir. Roza Zərgərlə ilə biləgə klipə çəkərlərsiniz? Bunu bəlkə mən və ya Roza xanım istəməyib. Əgər bir klipə çəkilsək, yalnız ana oğlu münasibətini canlandıra bilərik. Hansı münasibətdə çəkila bilərik ki, xalqın gözündə hədəfə çevrilməyək. Dost və sevgili oynaya bilmərik. Əgər bunu etsək, bizi dar ağacından asıb haqqımızda pis şeylər danışacaqlar. Bəlkə də elə bu səbəblərə görə birlikdə klipə çəkilməmişik. Karantin dövrünə necə keçirdiniz? Karantində evdə oldum. Eyni zamanda serialda çəkilirdim. Xəzər telekanalında yayımlanan imtihan serialında Aql Əyubov obrazını canlandırmışdım. Xəzər telekanalı bizə qonorar deyil, maaş verir. Hər ay 1000 manat məvacib alıram. Aldığım maaş məni qanə edir. Serialın çəkilişləri hər gün, bəzən də axşamdan səhərə kimi davam edirdi. Belə olan halda istərsəməz aktyorlar arasında əsəb, stress və gərginlik pik adda çatar. Məsəl üçün kimsə kiminsə sözünü və etdiyi hərəkəti həzm edə bilmir və mübahisələr yaradır. Amma dalaşsaq daha tez başarıq. Artıq bir ailə kimiyik. Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında çalışırsınız? Bəli, ötən ilin dekabr ayından orada çalışıram. Oradan da hərəməvacib alıram. Bəzən aktyorların həm də gözəl səsi olur. Bu istedadınız varmı? Səsim yoxdur. Azərbaycan Dövlət Mədəniyyət və İncisənət Universitetində təhsil alanda vokal və xordan dərslər keçirilirdi. Həmin dərslərdə müəllim mənə güzəştə gedib yüksək qiymət yazırdı, amma səs o deyil. Səs səninlə birgə doğulan istedaddır. Belə bir istedadın, əfsuslar olsun ki, yoxdur. Nəyə görə coq aktyor olmaq fikrinə gəldi? Rejissor Riyavər Rızayev çəkdiği İlahi məhluq filmində İsmail obrazını canlandırmaq üçün mənə müraciət etdi. O zaman 11 yaşım var idi. Aktyorluq qabiliyyətimi özüm kəşf etməmişəm. Sadəcə incə sənətə çox həvəsli idim. Kiçik yaşlarından bəri rəqslə məşğul olurdum. Rəqsdə qız partnyorum Aygül idi. Onunla birgə Lider telekanalında yayımlanan Tanat show-a qatıldıq. Həmin müsabiqədə iştirak edəndə hər hansı yer tutacağımıza inanmırdıq və bu barədə düşünməmişdik. Amma şonda hər həftə birinci yerə çıxdıq. O zaman Yavər bə bizi görüb filminə dəvət etdi. Ekran əsərinə çəkilməzdən əvvəl həkim olmaq istəyirdim. Düşünürdüm ki, həkim olsam insanlar müraciət edib onlara yaxşılıq etmiş olacağam. Amma taley elə gətirdi ki, fikirləşdiyimin tamamilə əksi oldu. Bir neçə il öncə nişanlanmağınız barədə xəbərlər yayıldı. Sonra isə nişanın olmayacağını öyrəndik. Əslində nələr baş vermişdi, Coç bəy? Geriyə özüm çəkildim. Birdən fikirləşdim, sən hansı halda ailə qurursan? Sənin istədiyin karyera, gələcək hələ gəlib çıxmayıb. İstədiklərinin hələ nail ola bilməmsən. Yaşaya bilmədiklərimi həyat yoldaşıma, övladlarıma yaşatmaq istəyirəm. Hərbi xidmətdə olduğum zamanda onunla münasibət də idi. Ona da dönə-dönə söylədim ki, evlənməyə tələsmirəm. Hələ çox tezdir. Çünki çalışıram, vuruşuram, bu həyatda nəyəsə nail olmaq istəyirəm. O mənim bu qərarımı səmimi müqabil edib, dediklərimlə razılaşdı. Münasibətimiz və dostluğumuz davam edir. O Türkiyədə, mən isə Azərbaycandayam. Görüşə bilməsək də zaman-zaman görüntülü danışırıq. Bizim nişanımız olmamışdır. Cocbay, şəxsi həyatınızda kimsə varmı? Ürəyim tək deyil. Bu barədə ilk dəfə sizə danışacağam. Heç kim bilmir, hətta Roza xanım da. Onun ailəsi də bu məsələdən bir xəbərdir. Mənimlə yaşıddır, yəni 25 yaşı var. İncəsənət aləmindən deyil. Ailə qurmağı fikirləşmirik. Bir-birimizi bəyənirik və hər şey öz qaydasındadır. Qız-oğlan münasibətləri ailə qarşısında başqa istiqamətə gedib çıxır. Kimdir, kimlərdəndir, gəlsin bizə. Bunlara ehtiyac yoxdur. Sevgililik, dostluq və salam. Ola bilsin ki, nə zamansa söhbətimiz alınmasın və biz ayrılaq. Amma yenə də dost-tanış kimi qalacağıq. Ümid edirəm ki, bir-birimizə kin saxlamayacağıq. George bəy, yaxın gələcəyə baxsaq, bir neçə ildən sonra George özünü harda görür? Açığı bu barədə heç fikirləşməmişəm. Türkiyədə və Rusiyada çəkilən filmlərdə özümü görmək istəyirəm. Hollywood-dan vurub Avropadan çıxmaq doğru olmazdı. Çünki orada filmə çəkilmək üçün ingiliscini mükəmməl bilməlisən. Bir var insan olaraq, bir də ki var aktyor olaraq ingiliscində danışasan. Aktyor üçün ingiliscində tamamilə başqa səviyyədə danışmalıdır. Dostlar, George ilə dialoqumuzdan bu qədər.